Düzgün təqdimat olunmayıb, yox, müğənnilərin adını çəkməyəcəm. Çünki müğənnilərin adı ilə danışmaq çox çətindir. Çünki geri zəkalı müğənnilərimiz çoxdur. Yaşlılığı ilə danışırsan pis başa düşür. Oxuduğum müğənnilər gör nə qədər var. Hər öz payını qoy götürsün. Onlar mənə təklif eləyəndə mahnını oxuyuram, amma onlar iş görməlidir. Danışdıqca danışan Səlami özündən çıxdı. O, xanım həmkarı ilə duet oxuduğuna görə peşman oldu. Xanımla oxuduğum mahnıdır. Peşman eləyib məni. Hər şey oxumaqla deyil. Ad çəkməyə qaldıqda isə o, oxu atıb yayı gizlətdi. Elə insan var ki, ona çatmır. Düzgün danışmır, düzgün yönəlmir. Geri zəkalıdır, geri fikirləşir. Qarşı fikirləşmir. Cavab olaraq o geri zəkalı bir, geridə qalmış bir cavab verər, əsəbimə toxunar. Yəni, mənim də əsəbim zəncirdən qırıldısa, birdən iraq-iraq baxmaram, qadın olar, kim olar. Yəni, biraz pis cavab verərəm. Elə bu yerdə müsahibimizdən çətin duruma düşsən, hansı həmkarını ağız açarsan deyə soruşmuşduq ki, o aləmi bir-birinə vurdu. Ağız açarsan kül olar sənin başına. Ağız açarsan kül olar sənin başına. Həmən müğənnilər canavar kimi, ad canavar kimi, indi uluyurlar, oturublar. Öz dərdlərini çəkmirlər, ha. Gözləyirlər ki, bir nəfər bizə ağız açsın. Hə, gördün, acından ölürdün. Acından ölür deyə pandemiya dövrü özündə filan kəs deyirdi. Gəldi, mən ona 1000 manat pul verdim, 500 verdim. Onu gözləyən insanlar var bu saat. Elə insan var ki, sənin pis gününü gözləyir. Dostlar var, elə dostlar var. Mən onları keçmişəm, ona görə danışıram. Oturub sən pis gününü gözləyir ki, birinci özü gəlsin. Birinci sən cibə pul salsın və sən başıla vursun.